Azərqaz İstehsalat Birliyinin iki əməkdaşının dələduzluq əməli ilə bağlı onlar barədə Baş Prokurorluq tərəfindən cinayət işi başladılıb. Birlik məsələ ilə bağlı abonentlərə müraciət edərək bildirib ki, vətəndaşlar heç bir halda Azərqaz İstehsalat Birliyinin əməkdaşlarına ödəniş etməsinlər. Əgər hər hansı bir abonent ayrı-ayrı şəxslərin Azərqaz İstehsalat Birliyi adından dələduzluq əməlləri ilə qarşılaşarsa, bu halda birliyin 104 və ya 185 saylı çağrı mərkəzinə, o cümlədən Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin 161 saylı qaynar xətt əlaqə mərkəzinə məlumat verə bilərlər. Azərqaz İstehsalat Birliyi ölkə ərazisində əhali və qeyri-əhali abonent qrupu ilə müvafiq müqavilə imzalamaqla təbii qazın alqı çatqısını həyata keçirir. Yəni, birliyimiz digər hər hansı bir ödənişdə xidmət həyata keçirmir. Abonentlərimiz də sərfiyyata görə ödənişlərini onlayn portallarda, ödəniş terminallarında, bank və poçt məntəqələrində həyata keçirə bilərlər. O ki, qaldı qaz xətlərinin yerinin dəyişdirilməsi, fərdi qazlaşma kimi işlərin tənzimlənməsi, bunları Azərqaz İstehsalat Birliyi deyil, vətəndaşlar lisenziyası, xüsusi icazəsi olan tikinti təşkilatları ilə müvafiq müqavilələri bağlamaqla həyata keçirə bilərlər və bu işə Azərqaz İstehsalat Birliyi hər hansı bir müdaxilə etmir. Birliyimiz ölkə ərazisində dövlət proqramları əsasında yaşayış məntəqələrinin dövlət vəsaiti hesabına qazlaşmasını həyata keçirir. Qeyd edək ki, Xəzər rayon texniki qaz istismarı xidmətinin iki əməkdaşının qanunsuz hərəkətləri barədə daxil olan müraciətlər əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində araşdırma aparılıb. Aparılan araşdırmalarla həmin şəxslərin qaz boru xətlərinin yerinin dəyişdirilməsi üçün vətəndaşlardan ümumilikdə 5700 manat pul vəsaitini rüşvət qismində almalarına dəlalət edən kifayət qədər şübhələr müəyyən edildiyindən faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Hazırda cinayət işi üzrə zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir.